Gəncə şəhərinin içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulmasının 4-cü mərhələsi davam etdirilir. 3 aya yaxındakı işlər əsasən şəhərin mərkəzi küçə və prospektlərində həyata keçirilir. Burada Sovet dönəmindən qalan və istismar müddətini başa vuran müxtəlif diametrli su və kanalizasiya xətləri yenilənir. Layihənin 4-cü mərhələsi 3 il müddətinə həyata keçiriləcək. Bu müddətdə 179 500 metr su xətti, 144 000 metr kanalizasiya xətti, 45 000 metr kollektor şəbəkəsinin çəkilməsi planlaşdırılır. Hazırda podratçı şirkət tərəfindən işlər əsasən şəhərin Heydər Əliyev və Nizami prospektlərində, Hüseyin Cavid, Qəmbər Hüseynli və Hacı Əli Hüseynzadə küçələrində aparılır. Bu günə kimi adı çəkilən ərazilərdə 9500 metr su, 9000 metr kanalizasiya xətti yenilənib. Şəhərin mərkəzi hissəsində aparılan işlər yollarda sıxlığın, tıxacların yaranmasına səbəb olduğu üçün ilk növbədə bu ərazidə işlərin başa çatdırılması qarşıya məqsəd qoyulub. İşlər mərkəzə həyata elədiyi üçün, əhalinin sıx yaşadığı yer üçün maksimum şəkildə təhlükəsizlik tədbirlərinə də diqqət yetirilir. Layihə ümumən mərkəzin əhatə elədiyi üçün biz planlaşmada bu cürdür ki, mərkəz hissədən digər kənar nöqtələrə ki, bu sıxlıq olan hissədən tez bir zamanda kənarlaşmaq və bu da yaxın müddətə əhatə eləyir ki, mərkəz hissədən kənarlaşıb artıq əhalinin daha az olan yerlərində o yerdə qalan işlərimizi orada digər ərazilərdə davam etdirməyi planlaşdırırıq. Layihə çərçivəsində görülən işlərlə yanaşı tutumu 5000 kubmetr olan su anbarının inşasına da start verilib. Hazırda 350 min sakini olan Gəncə şəhərində əhalinin təxminən 45% və ya 156 min nəfəri mərkəzləşdirilmiş qaydada içməli su ilə təmin olunur. Şəhərdə 315 kilometr uzunluğunda kanalizasiya xətti mövcud olsa da, bu şəbəkədə əhalinin təqribən 45%-ni əhatə edir. Su təmizləyici qurğular 90-cı illərdən işləmədiyi üçün şəhərin tullantı suları Samux rayonu ərazisindəki boş sahələrə axıdılır. Azərbaycan Hökuməti və Almanya İnkişaf Bankının birgə maliyyələşdirdiyi layihənin 2019-cu ildə tam yekunlaşdırılması nəzərdə tutulur. Layihə 2035-ci ilə qədər Gəncə əhalisinin artım proqnozlarına uyğun şəkildə həyata keçirilir. Vəfa Şairova, Xalik Qurbanlı, Ceyhun Elbrusoğlu, Gəncə.